Salam, kanalıma xoş gəlmisiniz. Bugün sizə Türkiyədəki rəsmi dövlət yataqxanalarına aid video çəkəcəm. Şərtlər necədir, şərait necədir, qalmağa dəyərmi, dəyməzmi, başvuru tarixləri və s. bununla bağlı bu video sayəsində məlumatlı olacaqsınız. Ümumiyyətcə Türkiyədəki tələbə dövlət yataqxanalarına KYK-lar deyilir. Yəni Kredi və Yurtlar Qurumu nəzdində fəaliyyət göstərən yurtlara KYK, yəni tələbə yataqxanaları deyilir. Deməli, buradakı tələbə yataqxanalarında otaqlarda neçə nəfər olur? 2 nəfər minimum, 6 nəfər maksimum bu tip otaqlar mövcuddur KYK-larda. Ümumiyyətcə KYK-larda nələr var? İstilik sistemi var, isti su var, müəyyən əşyalar var ki, hansı ki tələbəyə lazım olan çalışma masasıdır, yataqdır, qardırobdur. Etüd odaları var, yəni otaqda deyil, məsəl üçün o binada olan xüsusi çalışma otaqları var ki, gedib rahat şəkildə çalışmaq olur. Nə yoxdur desəz, mətbəx yoxdur. Yəni bəzi yurtlar var ki, onlarda misal üçün hər qatda mətbəx olur və s. Amma Türkiyənin dövlət yataqxanalarında mətbəx yoxdur. Yəni siz mən özüm alım, gəlim, orada bişirim və s. söhbəti yoxdur. Hətta şey belə yoxdur. Yəni adi kettle alıb, bu qızdırıcını alıb otaqda çay, kofe düzəldim özümə. Bu da yoxdur. Düzdür, indi eləyirlər, amma qadağandır. Yəni o güvənlik gəlib onu tutanda sizdən alır, yəni boş-boşuna pul xərcləmiş olursunuz. Yəni sizin kettle'ınız artıq gedir işinin dalınca. Ona görə bunu bilərək KYK-ya müraciət eləyərsiniz. Qiymətlər necədir? Ümumiyyətlə qiymətlər uyğundur burada. Yəni hərçənd ki yabancı uyğunlulara 2 qatını, hətta üzr istəyirəm, 3 qatını alırlar. Tutaq ki 50 manatsa 100-150 manat xarici tələbələrdən alırlar. Bu arada 50 manat dediyimdə 2 nəfərlik otaqlardan, yəni ki ən lüksüdür. Yəni yoxsa qiymətlər daha ucuzdur. Yəni o qiymət məsələsinə çox girmək istəmirəm, çünki bu dəyişir, ildən ilə dəyişir. Yəni yüksək deyil. Onu bilin ki bir evə çıxsaz və yaxud birinin ev yoldaşı olsaz, qat-qat, yəni aşağı bir qiymət olacaq. Ona görə bu barədə çox danışmağa ehtiyac yoxdur. KYK-da mətbəx olmadığını dedim, ancaq bu məsələ də var ki, KYK-da yemək xidməti mövcuddur. Səhər və axşam yeməyi olur və siz öz cibinizdən ödəyərək, çünki siz burada türk tələbələr və yabancı tələbələr, hansı yabancı tələbələr ki, onlar Türkiyə bursları nəticəsində bu yurtlara yerləşir. Türklər və onlar daha ucuz qiymətə bu yemək xidmətini ala bilirlər, amma normal öz hesabına Türkiyəyə gəlmiş və Türkiyədə təhsil alan, dövlət bursu almayan tələbələr müəyyən qədər daha baha qiymətə bu yemək xidmətindən istifadə edə bilirlər. Almaq da məcbur deyil, çöldə də yeyə bilər, restoranda da yeyə bilər və yaxud başqa bir yerdə yeyə bilər. Almaq istəsə də ikisindən birində seçə bilər, ikisini də ala bilər. Yəni bu artıq onun öz türklər demiş inisiatifinə qalmış bir şeydir. Yaxşı, bəs qeydiyyat necə olur, hansı tarixlərdə olur? Mən sizə bunu deyim ki, mən dünəndən araşdırıram, ancaq rəsmi mənbələrə də baxsam, sırf yabancı uyğunlular üçün KYK başvuruları hansı tarixdə, nə qədər kontingent açılır, bununla bağlı heç bir məlumat tapa bilmədim, yəni yoxdur. Amma ümumiyyətcə bunu deyə bilərəm ki, bu başvuru məsələsi necə olur? Başvurular türklər üçün ümumiyyətcə sentyabr ayının ilk həftəsində açılır və 5-6 gün davam eləyir. Türklərin bu başvuru müddəti bitəndən sonra qalan yerlərə, buna sərbəst kontenjan deyirlər. Bu sərbəst kontenjanlara artıq yabancı uyğunlu tələbələri, yəni bir sözlə boş qalan yerlərə yabancı uyğunlu tələbələr üçün başvuru elan edirlər. Yaxşı, necə başvurmaq olur? Bunu da E-Devlətdən eləmək olur. E-Devlət dediyiniz şey də Azərbaycandakı MyGov kimi bir şeydir. Ancaq bunun da olmağı üçün, E-Devlətin olmağı üçün sizin artıq TC kimlik bəlgəniz, yəni oturum izni bəlgənizin olmağı lazımdır. Yoxsa E-Devlətiniz olmur. Ona görə Türkiyəyə gəldiyiniz vaxtda ən qısa müddətdə universitetə qeydiyyatı eləyib, qeydiyyatdan sonra sənədləri toplayıb, il göstərəsinə başvurub, iqamət almalısınız. Ondan sonra yurt başvurusu eləyə bilərsiniz. Bu arada yurt başvuruları da təxmini bu türklərdən sonra oktyabr ayının ortaları, noyabrın sonu, noyabrın əvvəlləri, yəni bu oktyabr-noyabr aylarında
elan olunur və orada müraciət edə bilərsiniz. Dediyim kimi e-Devlət olmadan müraciət etmək mümkün deyil. Bu arada iqamət izninə başvurdunuzda iqamət kartı da bir ay müddətində gəlir. Yəni siz ən sürətli halda versəz belə uzağa oktyabrın ortası, bəlkə sonu, ən tez halda o bəlgə sizə gələ bilər. Yəni ilk dönəm mən inanmıram ki, ilk dönəmdən gəlib KYK yurduna yerləşə biləsiniz. Yəni bəlkə sonrakı dönəmlərdə ola bilər. Çünki ilk dönəmlərdə olmur. Bu arada bunu da qeyd etməliyəm ki, 2022-ci ildə 29 noyabrda yabancı uyruklu KYK-da qalan yabancı uyruklu öğrencilər misafir öğrenci kateqoriyasına keçdilər. Yəni artıq misafir öğrenci olduqlarına görə yabancı uyrukları, yəni bizlərə qiymətlər 3 qat daha baha oldu. Amma belə bir şey var ki, qiymətlər 3 qat baha belə olsa, yəni sizin ev tutmaq, ev yoldaşı olma halınızdan çox daha avantajlı olursunuz. Yəni qiymət, mən sizə deyirəm ki, KYK söhbətində qiymətə çox fikir verməyin. Yəni çünki ən ucuz versiya KYK-dır. Yəni təbii ki, özəl yurtda da qala bilərsiniz. Bununla bağlı başqa bir video çəkəcəm sizə. Başqa demək olduğum bir şey qaldı. Bu arada hansı sənədlər tələb olunur? Bunu da deyim. Tələbə kimlik kartı tələb olunur. Yəni universitetdən alacağınız tələbəliklə ilə bağlı arayış, pasportunuz tələb olunur, TC kimliyiniz tələb olunur. Ehtiyac olduğu halda sağlıq bəlgəsi tələb olunur. Əgər ki, nə bilim, keçici bir xəstəliyiniz varsa və yaxud ruhi bir nəsə problem varsa, bununla bağlı istəyə bilirlər. Və təbii ki, bir də harcının yatırıldığına dair, yəni KYK-nın pulunun yatırıldığına dair dekont çeki istəyirlər. Qeydiyyat prosesi asandır. Yəni qazanandan sonraki qeydiyyat prosesində hər hansı bir problem yoxdur. Əsas məsələ o tarixlərdə müəyyən kontenjanlara müraciət edə bilmək və qazana bilməkdir. Yəni qazanandan sonra daha rahat olur. Bu arada bunu qeyd edeyim ki, KYK-nın da giriş vaxtları var. Ən gec gecə saat 11-ə qədər ora girməlisiniz. Amma belə bir məsələ var ki, burada da qadın və kişi arasında ayrı seçkilik var. Mən eşitdiyimə, bildiyimə görə açıq mən KYK yurdunda heç vaxt qalmamışam. Özəl yurtda qalmışam bir müddət. KYK-da oğlan tələbələrə müəyyən qədər güzəşt eləyirlər. Amma qadın tələbələrə ümumiyyətlə güzəşt eləmirlər. Yəni geciksə həmən dəqiqə ailəsinə mesaj yazılır və s. olur. Amma oğlan tələbələr bəziləri işləyir, eləyir, yurdun güvənliyi ilə danışır və yaxud arası yaxşı olur. Yəni bir sözlə fırlada bilir də, başa düşürsünüz. Yəni o işləyə də bilir, amma ümumiyyətcə yurtla bir yerdə işləmək çox çətindir. Yəni o yurdun giriş-çıxış saatları var və s. İndi bəzi yurtlarda oğlanlara müəyyən güzəşt eləyirlər, amma əksəriyyətində də eləmirlər. Yəni bunu da sizə deyim, yəni buna ümid olub mən yurda girim, orada şey olacaq. Yəni elə bir şey yoxdur, amma işte vəziyyətə baxıb nəyisə eləmək olur. Yaxşı, bəs kimlər müraciət eləyə bilməz bu yurtlara? Bu yurtlara TÖMər üçün Türkiyədə yaşayanlar, yəni türkçə dil bəlgəsi üçün gəlib türkçə dil hazırlığı oxuyan tələbələr ümumiyyətcə KYK yurtlarına başvuru eləyə bilmirlər. Bu arada otaq dəhşət istidir. Ölürəm. Deməli, əziz dostlar, videonu bəyənsəz, like qoyub abunə ola bilərsiniz. Bir sonraki video böyük ehtimalla evmi, yurdmu, yəni bunun bir müqayisəsi ilə bağlı sizin üçün video çəkəcəm. İzlədiyinizə görə təşəkkür edirəm. Hər hansı bir sualınız olsa, bu və yaxud fərqli bir mövzu ilə bağlı, Türkiyədə təhsil ilə bağlı, təhsil müddəti ilə bağlı, tezlə bağlı, yəni yaza bilərsiniz. Mən sizə canla başdan, necə deyərlər, sualınızı cavablandıracağım. Instagram səhifəmiz, YouTube kanalımda var. Oradan da suallarınızı ünvanlaya bilərsiniz. Təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Uğurlar. İnşallah